Bərdənin Balaqacar kənd sakinləri həm yol, həm də içməli su sarıdan əziyyət çəkir. Hər yerdən ümidi kəsilən şikayətçilər ATV Xəbərin qaynar xəttinə müraciət edərək hər iki problemin işıqlandırılmasını istəyiblər ki, bəlkə aidiyyatı qurumlar onların çəkdiyi əziyyəti görə. Onların bu kifayət qədər ciddi problemi barədə aidiyyatı qurumlar nə düşünür? Əməkdaşlarımız bunu öyrənməyə çalışıb. Mədəniyyət yoldan başlayıb deyirlər. Təəssüflər olsun ki, bu yol haqqında eyni ifadələri deyə bilmirəm. Uzun illərdir ki, yararsız vəziyyətdə olan iki kəndi birləşdirən avtomobil yolu artıq keçilməz vəziyyətdədir. Kənd sakinləri bir neçə dəfə öz hesablarına bu yolu düzəltsələr də artıq mövcud vəziyyətlə barışa bilmirlər. Söhbət Bərdənin Balaqacar və Qullar kəndlərini birləşdirən avtomobil yolundan gedir. Balaqacar kəndində 200-dən çox ailə yaşayır. Kəndin yolları nə az, nə çox, 40 ildən çoxdur ki, yenilənmir. Kələkötür yollarda yay aylarında toz torpaqdan, qışda isə palçıqdan hərəkət etmək mümkün olmur. Sakinlər deyir ki, uşaqlarımız məktəbə, işə gedəndə isə işə üst başı təmiz gedib çıxa bilmir. İki kəndə xidmətlidir bu yol. 3 kilometrdən artıq yoldur. Kilometr yarım uşaqlar hər gün tezdən məktəbə gedirlər, bu daşlıqla, bu palçıqla, yağış yağanda gərək bizi maşınlarına aparsın. Yağış yağır palçıq, gün olur toz. Uşaq qaydanda üst başı palçıq, belə də tozun içindən gedib gəlirlər. Neçə illərdir bu vəziyyətdir? Bizim yolumuz ümumiyyətlə tam təmirə ehtiyacı var. Cirədən də gələn, qıraqdan da gələn, hamısı gəlir yalandan deyir ki, ay belə eləyirik, ay elə eləyirik. Yəni, heç bir nəticə yoxdur, heç bir iş görülmür. Sovet devrində bir dəfə bura elə-belə asfalt salmışdılar. Balaqacar kəndinin sakinlərinin problemi təkcə yolla bitmir. İllərdir həllini tapmayan içməli su problemi də onların güzaranını çətinləşdirir. Keçilməz yollarla yaxın kəndlərdə içməli su tələbatını ödəməyə çalışan sakinlər artıq bu əzaba qatlaşmaq istəmirlər. Həm su daşımaqdan canları gedir, həm də pulları. 5 kilometrdən gedib suları gətirdik. Qadınlar hamısı əllərində, maşın olan gedib maşınla gətirir. Çox çətinlik çəkirik. İçməli suyumuz vapşı yoxdur. İki kəndin bir artisanı var, o da suvarma üçün vurulan artisandır. Onun suyu yararı deyil. Neçə illərdir biz elə yazırıq, xəbərlirik, deyirik, bu işə baxan yoxdur. Su buradan çənlə qutarandan sonra gedirlər, başqa yerlərdən gətirirlər, pul verirlər. İstəyimiz odur ki, bizə tədbir görsünlər də. Kənd susuz qırılır axı. Əkinləri yanır, məhlələri yanır. Balaqacarlıların hər iki probleminin həlli üçün aidiyyat üzrə müraciət etdik. Avtomobil yolları Dövlət Agentliyindən bildirildi ki, dövlət proqramı çərçivəsində Bərdə rayonu ərazisində ümumi uzunluğu 173 km olan və 56 yaşayış məntəqəsini birləşdirən yolların yenidən qurulması nəzərdə tutulur. Bu yollardan 100 minə yaxın əhali istifadə edir. O cümlədən də Balaqacar, Qullar kəndlər arasında avtomobil yolunda yenidən qurulması regionların sosial-iqtisadi inkişaf dövlət proqramı çərçivəsində nəzərdə tutulur. Proqram çərçivəsində maliyyə vəsaiti ayrılan kimi həmin yolun da əsas şəkildə yenidən qurulması tərəfimizdən təmin olunacaq. Kəndin su probleminin həllinə gəlincə isə Bərdə rayon icra hakimiyyətindən bildirildi ki, kənddə içməli su üçün artezyan quyusunun vurulması nəzərdə tutulur. Bunun üçün aidiyyatı üzrə müraciət olunub. Maliyyə vəsaiti ayrılan kimi bu işlərə start veriləcək. Saadət Ayazqızı, Aslan Məmmədli, Loğman İsmailov, Sənan Bəhrəmli, ATV Xəbər, Bərdə.